Xarici diplomların tanınması barədə mənfi qərarların səbəbləri açıqlandı. Təhsil Nazirliyindən verilən məlumata görə, təhsildə keyfiyyət təminatı agentliyində xarici ali təhsili aid kvalifikasiyaların tanınması üzrə müraciət edən ərizəçilər barədə mənfi qərarların səbəbləri arasında aşağıda qeyd edilən 2 göstərici üstünlük təşkil edib. 1. Tələbənin təhsil səviyyəsi və forması üzrə ali təhsil müəssisəsində tələb olunan müddətdən az olması. 2. Təhsilin məzmununun mənimsəmək üçün tələb olunan minimal biliklərin olmaması. Qeyd etdik ki, 2017-ci ildən etibarən verilən imtinaların 25 faizi ümumiyyətdə ən ali təhsil müəssisəsinə əhatədir. Həmin ali təhsil müəssisələri tələbələr ali təhsil standartlarına cavab vermədiyi, təhsil müəssisəsində tələb olunan müddətdən dəfələrlə az iştirak etdiyi və təhsil aldığı dildə sadə ünsiyyət belə qura bilmədiyi hallarda da məzunlara diplom təqdim edir. Bu səbəbdən təhsildə keyfiyyət təminatı agentliyi vətəndaşları seçimi edərkən daha da diqqətli olmağa çağırır.